Bakının Qaradağ rayonunda 1985-ci il təvəllüdlü İsmayıl, intim münasibətdə olduğu 1961-ci il təvəllüdlü Aytəni qətlə yetirib. İsmayıl uzun müddət sevgi və intim münasibətində olduğu Aytənlə daimi görüşdükləri evdə yenidən görüşmək barədə razılaşıblar. İsmayıl 25 may 2022-ci ildə saat 21 radələrində Yeznəsi Səmədə konkret kimin evinə getməsini deməyib, onun avtomobili ilə Aytənin evinə aparmasını xahiş edib. Daha sonra binanın qarşısında Səməddən onu gözləməsini istəyib və Aytənin yaşadığı evə qalxıb. Evdə Aytən ondan münasibətlərinə son qoymasını xahiş edib. İsmayıl isə əsassız yerə mübahisə yaradıb, evin mətbəx otağına keçərək götürdüyü bıçağı şalvarının cibində gizlədib, yenidən qonaq otağına gəlib. Söhbət əsnasında heç bir səbəb olmadan mübahisəni davam etdirib, masanın üzərində olan şüşə dərman qabını götürərək Aytənə tərəf atıb. Aytən onun üstünə gəldikdə isə cibindən bıçaq çıxararaq ona zərbələr vurub. Çoxsaylı zərbələr nəticəsində qadın ölüb. Aytənin öldüyünə əmin olan İsmayıl onun üzərində və evində olan ümumilikdə 8100 manat dəyərində bir qızıl boyunbağını, 2 cüt qızıl sırğanı, bir yaşıl qızıl qaşlı qızıl bilərziyi, 2 qızıl üzüyü, bir üzük, bir bilərzik, bir cüt sırğa və boyunbağını, bir sepik kulonu da götürərək götürüb. Cinayətin izini gizlətmək üçün otaqda olan geyim paltarlarını yataq otağının taxta döşəməsinin üzərinə yığaraq yandırıb. Sonra evdən qaçaraq gedib. İsmayıl törətdiyi yanğınla Aytənin mülkiyyətinə olan evə ümumilikdə 19.000 manat dəyərində eyni əməli həmin ünvanın döşəmə qatının tamamilə yanması ilə digər evə keçmiş yanğın nəticəsində həmin evin sahibinə isə 8.880 manat dəyərində ziyan vurub. İstintaq orqanı tərəfindən İsmayılın barəsində Cinayət Məcəlləsinin 120.2.2 xulqanlıq niyyəti ilə adam öldürmə, 177.2.4 xeyli miqdarda ziyan vurmaqla oğurluq törətmək, 186.2.2 əmlakı qəsdən məhv etmə və ya zədələmə, yandırmaqla, partlatmaqla və ya başqa ümumi təhlükəli üsulla törədildikdə və ya ağır nəticələrə səbəb olduqda maddələri ilə İttiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən İsmayıl ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, 8 sentyabr 2009-cu ildə Turanə ilə ailə həyatı qurub və onunla birgə nikahdan 2 uşağı olub. Əvvəllər aləmlə birlikdə Lökbadan qəsəbəsində Sokarın binaları adlanan yaşayış massivində kirayədə yaşamışam. 2022-ci ilin yanvar ayında isə evdən çıxmışam və arvadımın xəstəliyi ilə əlaqədar Rusiyaya getmişəm. Məqsədim həyat yoldaşımı müalicə etdirmək idi. Həmin ilin mayın 25-də Azərbaycana qayıtdım. Mərhum Aytəni təxminən 5 il əvvəldən tanıyırdım. Həmin vaxt Lökbatan qəsəbəsində yerləşən Şəmkir adlanan marketdə işləmişəm. Aytən müəllimə də tez-tez həmin mağazaya gələrək orada alış-veriş edirdi. İsmayılın sözlərinə görə övladı Aytən müəllimin sinifinə, birinci sinifə daxil olub. Bundan sonra Aytən müəllim ilə yaxın münasibətim yarandı. Yaşadığı evdə onunla intim münasibətdə olmağa başladıq. Bundan başqa, ailəvi münasibətimiz də yaxşı idi. Lakin, ailəmin Aytənlə intim münasibətimizdən xəbəri olmayıb. Sonradan, ailə üzvlərim bundan xəbər tutsa da, mən Aytənlə münasibəti soyutdurduqdan sonra onlar da sakitləşdilər. İsmayılın ifadəsinə görə, Rusiyada olduğu müddətdə Aytənlə WhatsApp sosial şəbəkəsi vasitəsilə əlaqə saxlayıb. 25 may 2022-ci ildə səhər saat 4 radələrində Bakı şəhərinə qayıtdım. Bacımın həyat yoldaşı Səməd öz avtomobili ilə Heydər Əliyev adına beynəlxalq hava limanına gələrək mənimlə birlikdə gələn aləmi qarşıladı.
Bizi bir Səmədin yaşadığı Lökbədən qəsəbəsindəki evə getdik. Axşam radələrində ailə üzvlərimizlə birlikdə Səmədin evində yemək yedik. Rusiyada olduğum zamanda da Aytənlə WhatsApp vasitəsilə əlaqə saxlayırdım. Həmin vaxt Bakıya gələndə onunla görüşəcəyim barədə razılığa gəlmişdik. Aytən mənə 18 may 2022-ci ildə əri Salmanla birlikdə Türkiyənin Antalya şəhərinə qızları Nəsibənin toyuna getdiyini bildirdi. Aytən əri Salmandan ayrılmışdı və onların ayrı-ayrı evlərdə yaşayırdılar. Təqsirləndirilən şəxs qeyd edib ki, Bakıya gəldikdən sonra Rusiyaya məxsus telefon nömrəsi işlədib. Mayın 25-də Aytənlə WhatsApp-da əlaqə saxladım. Təxminən saat 17 radələrində Bakıya gəldiyim barədə mən məlumat verdi. Təxminən saat 20 radələrində evə gəlməyimi istədi. Ona havanın hələ qaralmadığını desəm də bildirdi ki, bacısı Səbinəgil də onlara gələcək, o vaxtaca mən gəlib gedim. Aytənlə razılaşdım, 15 dəqiqə ərzində gələcəyimi dedim. İsmailin sözlərinə görə daha sonra Səmədin idarə etdiyi avtomobillə Lökbətən qəsəbəsində Aytənin yaşadığı 5 mərtəbəli binanın həyətinə gəlib. Səməd də kimin yanına və hansı məqsədlə getməyin barədə heç bir məlumat vermədim. Məqsədim Aytənlə yaşadığı evdə 5-10 dəqiqə görüşüb çıxmaq idi. Maşından düşərkən Səmədə 20 dəqiqə gələcəyimi dedim. Daha sonra Aytənin yaşadığı evə getdim. Aytənin evinə getdiyim zaman həmin qapının sakit döydükdən qapını açırdı. Bu dəfə təxminən 10-12 dəqiqə qapını döydüm, amma açan olmadı. Daha sonra bir oğlanın bloka daxil olduğunu hiss etdim. O pilləkənlərlə yuxarı qalxdı. Oğlan 3-cü mərtəbəyə yaxınlaşdığını gördüm. Görüntü yaratmaq üçün aşağı düşərək həmin oğlanın yanından keçdim. Lakin onun üzünə baxmadım. Fikirləşdim ki, yəqin Aytən başqa birisi ilə evdə olduğuna görə qapını açmadı. Qısqanclıqdan əsəbləşdim. Ona görə də bir neçə dəfə qapını əlimlə möhkəm döyərək onu çağırdım. Yalnız bundan sonra Aytən qapını açdı və mənimlə görüşməyib qonağı otağına tərəf getdi. Onun arxasınca dəhlizə daxil oldum. Daha sonra qonaq otağına tərəf getdim. İsmail qeyd edib ki, Aytən divara bitişik kreslonun üstündə oturub. O mənə də keçib oturmağı deyərək yer göstərdi. Kresloya əyləşə-əyləşə ondan qapını gec açmasının səbəbini soruşdum. Cavabını gözləməyib tualetdəyinin deyərək təkrar soruşdum. Aytən isə yox, nə tualetdə, paltarları yığıram, tutayacağım dedi. İndi deyə cavab verdi. Qonaq otağı ilə yataq otağının arasında üst-üstə tökülmüş vəziyyətdə çoxlu paltar dəsmal vardı. Aytəndən mənimlə görüşməməsinin səbəbini soruşdum. Bildirdi ki, bir dayan, sözüm var sənə. Bugün kimin nə olubsa olub, səninki səndə, mənimki də məndə. Bu sözə təəccübləndim. Ondan nə səbəbə bu sözləri deyirsən soruşdum. Cavabını gözləmədən ayağa durdum. Mətbəxə tərəf getdim. Evdəki otaqların göz gəzdirdim. Görüm kimsə var yoxsa yox. Çünki Aytanın birinci dəfə belə aqressiv gördüm. Mətbəxdə su içib oradakı bıçağı götürərək cibimə qoydum və Aytanın yanına qayıtdım. Bıçağı götürməyimə səbəb o idi ki, birdən evdə başqa kimsə olar, ona görə hər ehtimala qarşı götürdüm. Kimisə öldürəcəyim, heç yuxuma belə gəlməyib. Təqsirləndirilən şəxsin sözlərinə görə Aytənin yanına gəlib oturandan sonra de görüm, kimdir bu adam ki, məni ona dəyişirsən sualını verib. Aytən bir daha, bu günə qədər olan münasibət kifayətdir. Artıq səni sevmirəm, həyatımda başqası var, söylədi. Mən də bu sözlərə əsəbləşdim. Nə üçün belə etdiyini soruşanda evdən getməyimi tələb etdi. Məni ağır söyüşlərlə təhqir etməyə başladı. Daha sonra nə istəyirsən, o səndən yaxşıdır. Səndən yaxşı intim əlaqədə olur. Çıx, rədd ol, dedi. Bu sözlərindən bərk əsəbləşdiyim üçün özümü saxlaya bilmədim. Jurnal stolunun üzərindən 100 qramlıq dərman şüşəsini götürərək sifətinə tərəf atdım.
Aytən üzünü yana çevirdiyi üçün qap çənə nahiyəsinə dəydi. Bir qədər aralıda olan qapıya toxunub sındı. İsmail bildirib ki, Aytən onun ünvanından aləyək söhüşlər işlədib. Dedi ki, mənimlə sənədə yaxşı intim əlaqədə olan var. Nə istəyirsən məndən, çıx rədd ol. Bu sözləri deyib, əl-qol ata-ata üstümə gəldi. Cibimdən qoyduğum bıçağı çıxardım və üstdən aşağı onu vurmaq istədim. Amma sol qolunu yuxarı qaldırıb qabağa verdiyi üçün bıçaq səhv etmirəmsə qoluna dəydi. Bıçağı Aytənin başqa harasına dəyməsini xatırlamıram. Aytən gilə gələndə onun mənə qarşı bu hərəkətləri edəcəyi, yəni məni qapının ağzında gözlədəcəyini, sonra isə üzümə başqası ilə yaşadığını və həmin şəxsin məndən yaxşı cinsi əlaqədə olmasını deməsini heç gözləmirdim. Bizim aramızda heç vaxt belə bir münasibət hərəkət olmayıb. Ona görə Aytənin hərəkətlərindən və danışığından özümü itirdiyim üçün nə etməyimi bilməmişəm. İndi başa düşürəm ki, çox böyük səhvlərə yol vermişəm. Aytənin səni tutduracağam, səndən şikayət edəcəyəm. Gör başını nə oynasacağam sözlərini, nə, eyni zamanda təhqiramiz ifadələrinə görə onu bıçaqla vurmuşam. İsmail bildirib ki, daha sonra əli ilə Aytənin çiynindən itələyib. O yataq otağının qarşısına dəyərək geriyə, ağzı üstə yerə yıxıldı. Səsinin çıxmadığını görəndə bərk qorxdum. Artıq hər şeyin gec olduğunu, yəni onu şikayət edəcəyini fikirləşdim, onu öldürmək qərarına gəldim. Əvvəl Düzü-Do idman növü ilə məşğul olduğuma görə boğucu fənd işlədib onu boğaraq öldürdüm. Heç xırıldamadan nəfəsi kəsildi. Boğucu fənd zamanı həmin adamı vaxtında ayırtmayanda ölür. Bunu idman zamanı öyrənmişəm. Qətildən sonra izi itirmək üçün evi yandırmaq qərarına gəldim. Ütüləmək üçün yığılan paltarları oradakı alışqanla od vurdum. Meyit qonaq otağının, yataq otağının açılan qapının ağzında idi. Yandırdığım paltarlar meyitdən təxminən metr yarım aralı idi. Məqsədim meyidi yox, ümumi evi yandırmaq idi. Paltarları yandırandan sonra evdən çıxmaq istəyəndə Aytənin telefonunu zalda kreslonun yuxarı hissəsində toka taxlı vəziyyətdə gördüm. Telefonu şnurla çıxaranda baş hissəsi rozetkada, yəni elektrik yuvasına da qaldı. Telefonu şnur qarışıq odun içinə atdım ki, yanıb məhv olsun. Tələsiz evdən çıxaraq qapını örtdüm və tez həyətə düşdüm. Piyada aşağı düşəndə arxadan üzbəüz mənzildən yaşayan rus milliyyətindən olan qadın nə səs küy salırsan sözlərini eşitdim. Həyətə qaça-qaça Yezdəm Səmədin maşınına tərəf getdim. Maşına oturaraq ona sür qabağa, sağa dön, zibilliyin yanında saxla, pəncərəyə baxım dedi. Səməd məndən pəncərəyə baxmağımın səbəbini soruşdu. Ona dedim ki, qapını döydüm, açmadı. Baxım görüm evdədir, yoxsa yox. Əslində məqsədim o idi ki, görüm pəncərədən alov çıxır, yoxsa yox. Maşını salondan boylanıb baxanda hələ alov gözə dəymirdi. Ona görə Səmədə dedim ki, qəsəbənin içində bir qədər fırlanaq, sonra evə gedək. O da bir söz demədən maşını sürüb mərkəzə getdik. Yanacaq doldurma məntəqəsini yanacaq vurandan sonra evə qayıtdıq. İsmail qeyd edib ki, daha sonra Aytənin evinə tərəf qayıtmayıb. Düşündüm ki, Səməd nəsə görüb başa düşər. Baş verənlər barədə evdə heç kimə heç nə demədim. Səhərisi gün həyat yoldaşım və uşaqlarımla Mehdiabad qəsəbəsində olan evimizə getdik. Bizi evə Səməd apardı. Günorta vaxtları polis əməkdaşları Səmədin telefonuna zəng edərək onun maşının farası ilə maraqlandılar. Bərk bank bak yerindən qapaq olub olmadığını soruşdular. Səməd bundan sonra qəsəbədə nəsə olub, ola bilsin qəza baş verib, qaçıblar, maşın axtarırlar dedi. Səməddə maşının 100 markalı idi. Səməd maşının yanacaq doldurma məntəqəsinin qapağı rəngi görə çıxarılıb.
onu yerinə salmaq lazımdır, dedi. Məhəllədə Səməd özü maşını benzin bankının qapağını yerinə bağladıqdan sonra getdi. Aradan 2-3 saat keçmiş Səməd ailəsi ilə qayıdaraq bizə gəldi. Məndən soruşdu ki, sən əvvəlki gün getdiyin binada hansı mərtəbəyə çıxmışdın? Bildirdim ki, biz ora axşam getmişik. Hadisə isə səhər olubdur. Narahat olma. Ona qədər artıq qardaşım Vəlidən Aytənin evinin yandığını eşitmişdim. Qardaşım həmin binada yaşayan Daşqın adlı dostu demişdi ki, Aytən müəllimənin evi qazdan partlayıb, özü də reanimasiyadadır. Ona görə Səməd məndən soruşanda artıq evin yanmasından xəbərim var idi. İsmail deyib ki, mayın 26-sında Qaradağ rayon polis idarəsinin əməkdaşları gələrək onu polisə aparıblar. Artıq nəyinsə gizlətməyin mənasız olduğunu başa düşdüm, hadisə barədə həqiqətləri olduğu kimi danışdım, deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Bakı Ağır Cinayətlər Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə İsmail 18 il azadlıqdan məhrum edilib. Onun cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməsi müəyyən edilib.